onkoloji xəstəliklər mərhəlli bir xəstəliklər olur və bunların əslində iki nəticəsinə baxırlar. Xəstəliksiz yaşama müddəti, bir də xəstəlikli yaşama müddəti. Məsələn, olur, xəstə özü sual verməsində yaxınları sual verir ki, bu nə qədər yaşaya bilər, bunun yaşama ehtimalı nə qədərdir, tibbi ədəbiyyatda nə qədər göstərilmişdir. Mədaltov əzində bu rəqəmlər həqiqətən də çox ürək açan deyil. Tibb sahəsində çox tədqiqatlar aparsa da bu rəqəmləri biz yuxarıya apara bilməmişik. Yəni günümüzdə səhiyyənin böyük problemləridir mədaltov əzində. Amma burada çox bizə faydalı ola biləcək bir şey var. Erkən diagnostika. Yəni xəstəliyi nə qədər erkən tutursansa o qədər uzun yaşama müddəti və ya xəstəliksiz sağ qalma müddəti var. Risk qrupu əslində dediyim içki tükətənlər və genetik risk faktoru olanlarda daha çoxdur. Bunlarda yaş faktoru var. Əsasən 55-60 yaşında sonra çıxmış olur. Amma çox nadirən də cavan xəstələrdə biz bunu görmüş oluruq. Burada radioloji olaraq, yəni kompüter tomografiya kontrastı çəkdirəsə bəzən bizə kifayət edir. Çünki pankreas haqqında belə bir söz deyilir, tipdə belə bir söz var. Deyir ki, əksi ispat edilənə qədər bunu daima bədxəstəli qəbul elə. Əgər biz arada şübhəli qalırsıqsa, bəzən EUS dediyimiz, yəni endoskopla girib oradan mədaltı vəzin başından və ya törəmə olan yerdən biopsi alıb histoloji təsdiqlədə bilirik. Amma çox var buna ehtiyac olmur, çünki kompüter tomografiya ilə artıq onu orada törəmə görülübsə, dediyim kimi, əksi ispat olunana qədər bu bədxəstəli olaraq qəbul olunmalıdır və əməliyyatdan götürülməlidir. Mədaltı vəzinin xərçəngindən biz danışırıqsa, bu çox mürəkkəb bir orqandır. Bildiyiniz kimi, bədəndə bir çox fermentləri istehsal edir, həzm traktına istehsal edir və orada həzmdə bir rol oynayır və təbii ki, bizim insulin sistemimizdə mədaltı vəzindən qaynaqlanır. 12 barmaq bağırsaqla mədənən, arxada isə əsasən bizim ana damarlarımız olan aorta ilə və aşağı boş veynalar, öd yolları ilə, dalaqla və yoğun bağırsaq çox qonşu bir orqandır. Yəni, qarın boşluğunun arxasında yerləşmiş bir orqandır. Cərrahi müalicəsi çox texniki olaraq çox çətinlik bir törədir. Yəni, bildiyiniz kimi, törəmə hardadırsa, biz o hissəsini kəsib götürürük. Əgər quyruq hissəsində yerləşirsə, bunu biz asanlıqla kəsib götürə bilirik. Amma burada da neqativ bir hal var ki, quyruq hissədə olduğu üçün bunun əlamət verməsi biraz geç çıxır. Amma baş hissədə olanlar isə texniki olaraq daha çətindir. Hətta mən deyərdim, qarın boşluğunun ən çətin bir əməliyyatlarından biridir. Çünki onun, o zaman biz mədəaltı vəzin baş hissəsini, 12 barmaq bağırsağın mədənin son qismini, öd yollarını və öd kisəsini çıxardıq və bunların hamısını bir rekonstruksiya edirik. Yəni, nazik bağırsağı gətirib, orada təzədən biz anastomozla dolayı keşiklər qoyuruq. Amma baş hissəsində əmələ gəlirsə, bu daha tez əlamət verə bilər. Verdiyi əlamətlər xoş olmasa da, əsasən sarılıq əlamətləri verir. Çünki orada öd yolların sıxı, insanlarda ağrı, titrəmə, temperatur ola bilər. Sarılıqdan da biz uşaqlıqdan qorxduğumuz üçün, yəni insanlarımız sarılıq haqqında məlumatlı olduğumuz üçün həkimə həmən müraciət edirlər. Amma xroniki ağrı varsa, həzimsizlik varsa müraciət eləmirlər. Həkimə müraciət edəndə sarılıq varsa, artıq biz bunu sarılığa yönəlik birinci müayinələr edirik və müayinədə tutaq ki, mədəaltı vəzin başında xərçəng çıxıbsa, ondan sonra artıq biz bunu mərhələsini qoymaq üçün ümumi müayinələr aparırıq, xəstəlik başqa yerə yayılmayıbsa, sarılığı da müəyyən limitdədirsə, birbaşa cərrahi əməliyyata götürə bilirik. Yox, sarılıq isə yuxarı həddədirsə, biz bunlara bəzən bədənə istirahət vermək üçün dolayısı yollarla, yəni RCP dediyimiz öd yollarının açılması, stentlənməsi əməliyyatları, endoskopi əməliyyatları edib, xəstəni hazırlayıb, qara ciyərə istirahət verib, bədən özünə gəldikdən sonra əməliyyatı hazırlayırıq. Əməliyyat texniki olaraq qarın boşluğunun çətin əməliyyatlarından biridir. Mədaltı vəzin baş hissəsi kəsilir, 12 barmaq bağırsaqla bərabər götürür, öd yolları götürür, limfa diseksiya aparılır. Və texniki olaraq bunu mən deyərdim ki, hər mərkəzdə icra olunmur. Onsuz tövsiyə edilənlər də belədir ki, yəni hər mərkəzdə icra oluna bilməz. Çünki yarana biləcək fəsadlar aradan qaldırmaq üçün yaxşı bir komanda lazımdır. Burada cərrah müəyyən komandanı təşkil edirsə, yaxşı bir reanimasiya, ixtisaslı həkimlərin olması çox vacibdir. Yəni 24 saat o xəstə, çünki əməliyyatdan sonra qanaxma riski var. Bəyək dedim, həzm fermentlər istehsal edir, yəni orada uyuşmamazlıq bağırsaqla pankreas arasında uyuşmamazlıq olarsa həmin həzm fermentləri qarın boşuna dağıla bilər. Ona görə də bu əməliyyatı seçərkən, yəni xəstələr özü də seçərsən, yəni həkimini çox diqqətlə seçməlidir, mərkəzini diqqətlə seçməlidir, xüsusi təcrübəli həkimlər tərəfindən icra olunsa daha yaxşı nəticələr olur. Bizim təcrübəmizdə də kifayət qədər mədaltı vəzi cərrahi əməliyyatları olub. Çox təəssüf olsun ki, bunların bəzən əməliyyatdan sonraki dövrü çox çətin gedir, bəzən ölümlə qarşılaşma ola bilər. Çünki əməliyyat
istər müddət olsun, əməliyyatın verdiyi travma olsun, çox ağır əməliyyat sayılır. İkinci biri fəsadlar yarana bilər, qanaxmalar ola bilər. Amma xəstələrimiz bir şey bilməlidir ki, bu danışacağım hissədə ən önəmli nöqtədir. Xəstələrimiz bir şey bilməlidir ki, əgər xəstə bu xəstəlikdən qurtulacaqsa, daha uzun yaşayacaqsa, daha uzun həyat sürəcəksə, bu xəstəlik tam qurtulmuş olacaqsa, yalnız yaxşı bir cərrahiyyənin hesabına olmuş ola bilər. Əməliyyat olmayaq, yəni sadəcə belə qalsın. Bir tərəfdə də riskli də olsa bu əməliyyatı icra edək. Bu iki yol varsa qabanı mütləq əməliyyatı seçməlidir. Çünki ikinci yolda şiş orada qalmış olur və növbəti fəsadları törədir. Ona görə də xəstələrimiz, tövsiyələrimiz ondan ibarətdir ki, mədəaltı vəzinin xərçəngi varsa, mütləq yəni cərrahi əməliyyat imkanları varsa, mütləq əməliyyat olmasına fayda var.